baş prokuror Zakir Qaralovun müavini Usubov cənablarının qəbulunda oldum. Rüstəm Usubov mənə qəbul elədi və yanında Mikailov Məmməd müəllim var idi. Məni dinlədilər və mənə kömək eləməklərini bildirdilər. Bildirlər ki, yəni biz bayaqdan səni dinləyirik və dinləməkdə məqsədimiz odur ki, sənə əlimizdən gələn köməkliyi eləyək. Və mənim başıma gələn haqsızlıqlar barəsində danışdım. General Kamran Əliyevin mənə haqlı olduğunu dedi. Bildirdim ki, mənə haqlı bilib, lakin bu günə kimi mən yenə də öz əmlakıma, öz evimə sahib çıxa bilmirəm. Və məhkəmələrin ədalətsiz qərarlarından dedim. Mənə dedilər ki, biz çalışarıq sənə köməkliyi eləyək. Yəni, mən inanıram ki, haqq ədalət getsin yerin tapacaq. İnşallah ki, baş prokurorun birinci mavini, Usubov cənabları dəqiq araşdırma aparıb mənim haqlı olduğumu bildirəcək və mən öz evlərimə qovuşacam və bildirəcəm ki, mən bu işdə həmişə başdan düz olmuşam. Sağ olun. Nə vaxta söz veriblər şunlarla? O sualı mən də verdim Usubov cənablarına. Dedim ki, bəs nə vaxta olar? Dedi ki, biz sənə xəbər eləyəcəyik və mən dedim ki, bir həftə ərzində dedi lazım, biz sənə lazım, biz sənə xəbər eləyəcəyik. Mən bir həftə ərzində dedim, bir həftə ərzində əgər olmasa, mən aksiyalarımı saxlatmayacam və bu dəfə prezidentin evi qarşısında aksiya keçirəcəm. Yəni, qalmağa artıq yerim yoxdur, bezmişəm. Və mən orada baş prokurorun mavini Usubov cənablarına gözümün altını göstərdim və əzilmiş barmağımı göstərdim ki, dünənləri polis mənə zorakılıq tətbiq eləyib, 3 az yaşlı körpə övladımın yanında qurbanlıq qoyun kimi əlimi qolumu tutub, maşını atıb aparıb, qeyri-rəsmi 4 saat 9-cu polis bölməsində saxladıqdan sonra buraxırlar. Əgər haqq ədalət varsa, əgər qanunlarımız işləyirsə, inşallah inanıram ki, Usubov cənabları mənə bir köməkliyi eləyəcək.